Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Gəncədə iki piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Xəbər verilir ki, hadisə şəhərin Atatürk prospektində qeydə alınıb. Belə ki, mopedlə hərəkətdə olan sürücü yolu keçmək istəyən baba və nəvəsini vurub. Qəzanın təfərrüatları dəqiqləşdirilir. TikToker Müjgan həbs edilib. Xəbər verilir ki, 92-ci il təvəllüdlü Müjgan Əziz qızı Məmmədzadə Sabunçuda polis əməkdaşları tərəfindən saxlanılıb. Cəmiyyətə qarşı açıq hörmətsizlik, ictimai mənəviyyata zidd əməllərə görə onun barəsində inzibati protokol tərtib edilib. İnzibati Xətalar Məcəlləsinin 510.2-ci internet informasiya ehtiyatında və ya informasiya telekommunikasiya şəbəkəsində kütləvi nümayiş etdirildiyi halda ictimai mənəviyyatı təhqir edən, cəmiyyətə açıqca hörmətsizlik ifadə edən hərəkətlərin edilməsinə, yəni əxlaqsız ifadələrin səsləndirilməsinə və ya belə məzmun təəssüratı yaratan jestlərin edilməsinə, yaxud insan bədəninin hissələrinin əxlaq normalarına və milli mənəvi dəyərlərə zidd formada göstərilməsi maddəsi ilə tərtib edilən protokol rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə həmin şəxs 10 sutkalıq inzibati həbs edilir.